Salam şagirdlər, sürətli zəkə oyununa xoş gəlmişsiniz. Çox sağ olun. Deməli, Əli ilə Ələkbər yarışma edəcəklər. Kim birinci bitirsə, həmin yarış iştirakçısı qalib olacaq. Bu oyunun qalib olacaq yəni. Hazırsınız uşaqlar? Mən 3-ə qədər sayıb başla deyəndə çevrilib sualı həll edəcəksiniz. Və bitirəndə də əlinizi qaldırın ki, qutardım. Yəni deyəsin qutardım, bitirdim, nəsə belə bir söz. Amma əlinizi qaldırın. 1, 2, 3, başla! Aha, qırğın başlayır, qırğın. Görək kim tez bitirəcək. Ələhbə birinci bitirdi. Stop. Görək Ələhbə düz yazıb mı? Deməli, izah elə. Mən burada 2 saat atacağım. 5-5 saat atacağım. 5-3 burada 21-3. Bunun üstünə çözünürlər də. İndi sürətdən, qüvvədən düşür. İndi bunun üstünə yazsam. 2-2 saat mənim məhsul azana ki baxır. Məhsul azana tapaqsın. Fərqin üzəri mənim çıxan gəlir. Burada 23 alır. Vırıq-vırıq alsın. Məhsul vırıq tapaqsın. Alsın mənim çıxan bölür. Burada da 11 alır. Bəli. Konkret. Doğru yazmışsan. Ələhbər bu sualın qalibi olur. Alqışlar. İndi isə növbəti yarış iştirakçılar gəlsin. İndi isə Həsən ilə Faris arasında güclü bir yarışma olacaq. İkisi də agresiv şagirdlərdir. Konkret bir-birinə qarşı prinsipiallar, özü düşmənçilikləri var. Bir dəfə dava eləyiblər. İndi görək riyaziyyatda kim qalib gələcək? Üstünlük kimin olacaq? Hazırsınız? 3-ə qədər sahib başla deyən kimi çevrilib yazırsınız. 1, 2, 3. Başla. Ələs başladın. Ələfəri səhvə yox deyil. Farizin kürləyinəti enindirsə. Löyfən tutub bir konkret. Sadə edəm o acı elədi o idmanı. Stop. Beyler, kişisel sen yazıyor. Değil. Sabır ol. Gel sen ne yazdılar? Ben fazla kişi. Değil. 105'i çevir, fazla tutup 21 yazdım. Değil. Sana. Sabır ol inşallah. Saç durun. Faiz konkret. Evet şu an 0. Yani 105'i çevir bilmirsen, gel öğrenersen inşallah. 168, 82, 42, 2, 21, 7. 21'i 7, 21'i 7 ben ne düşür? Ne düşür? 3. 100, sen de bir saniye sefer misin? 105'i çiçeğe bölünür, yazmışsan 21. Ha, 105 çiçeğe bölünür. Ha Faris? Yok. Neçeye bölünür be? 3'e bölünür. 3'e bölünür, 5'e bölünür. 5'e bölə bilərsən da. Size bir tane şans veririm. Silirsiniz, tərtəm bir yazarsınız. Ama sualları silmeyin. Yine 3'e kadar sayıram. Başla demeyince çevirip yazmırsa. 1, 2, 3, başla. Stop, Həsən qutardı. Nə deyim, Həsən qutardı. Həsən də səhv bölüb da. Səhv yazmışsan sən, davam edin. Bu da səhv yazır. Dəyən görək, gör, səhv yazır. Dəyən görək, Həsən səhv yazır, heç. Səhv nə yazıb ki burada? Düz yazıb axı. Yəni, mən orada 5 yazıb, 7 olmalıdır.
7 daire almışsa tut. Neyse uşaqlar, burada belə xəstəlik olur konkret. Elə bunların canına quş qrip gəlir. Nəsə. Bu oyun heç-heçə. İkiniz əyirləşin. No. İndi isə Hüseyn ilə Ələfər arasında yarış edir. Ələfər, Hüseyn ola bilərsən? Bilmir. Bilmirsən. Hoca gördüm, qorxdun. Mən qorxmadan deyilir. Ha. İndi çil yazsın. Ha? Sürət yazım, o da sürət yazım. O da sürəti. Hüseyn, Ələfərin tükün yana bilərsən. Sən, sən deyəsən Ələfərdən qorxursan. Ha? Qeyd edim ki, əziz izləyicilər, Hüseyn 7 oxuyur, Ələfər 6-da. Amma Ələfər hamısından zirəkdir. Həm özünə inamlıdır, biraz o cəhətdən üstünlüyü var. Həm də ki, sürətlidir. Üçə qədər sayıram, başla deyən kimi çevir yazırsınız. 1, 2, 3, başla! Ələfər yenə ildırım kimi yazır. Hüseyn Ələf kirləşir. Ələfər ucuq tarmızı ilədir. Konkret qırğın deyə, qırğın. Qırğın. Özü bilirlər ki, YouTube kanalında paylaşılacaq. Bu da bir qürur hissi. Ələfər yazdığını ancaq özü başa düşür. Stop! Hüseyn bitirdi. Yəni Ələfər gözlə, heç nəyəməm. Əgər səhv yazıqsan, sən davam edirsən. Hüseyn izahını verir, görmə nə edəmsən. Dəyəndə, yaxınlaşım, yaxınlaşım sənə. Bir dəqiqə. Mən birinci burada bir tənikdir, bunu hesablasını bilmir deyə, onu hesablamaq lazımdır. Onu mən qıraqda tam açıq siyakirdə yazdım, tez yazdım. Belə olur, sonra... Onu parda aldım, tez yazdım deyəndə ki, orada mən 12 oldu. 12-ni 6-ya böldü, 2 aldı, tamamlayıcı oldu. 12-ni 4-ə böldü, tamamlayıcı oldu, 3 aldı. Sonra hər bir kəsin sürət mənə qurulaq, sürətdə yazılır. Sonra toplandıq, burada 9... Tam 12-də 7-də alınır. 23-dən 3-də 1, çıxılsın 2-də 9-dən 12-də 7-də. 2-də 10-da məhsul çıxılan kimi tapırıq. Məhsul çıxılan tapmaq üçün adamın bəri çıxılma lazımdır. Çıxmışam, tamamlayıcı olurum. Artıq məxərin gəlmişəm. Sonra yarışam, burada da ixtisar. Elə baxalım. Yox, ama asan işdir. Asan işdir, 3-də 1. Deməli, 3-də 1, çıxılsın 12-də 7-də. 14, 4, 7-də. Çıxamamışam. 13-1 varlarımızdan 13-10 6 o 9 bəli, etsat etmanı güzəlsin. Sən görürsün şu an Hüseyin yazısından. Hər qədəsin, sürətlə Hüseyin. Hoş olur Hüseyin. Ələfər. Ələfər. Ələfər qalıb burada. Qazalı vəziyyəti qalıb Hüseyin. Ələfər baxın. Sən. Hacı bəzmişəm. Ya, bir. Nə dəfər, orada yazı qalmışsınız. Ya, mən yazıram, mən üçün yazıb. Dəftərdə mən əzbərmişəm. Bu uşaq hər bir zaman gözlə gələcək olması lazım. Deməli, ulduzanda da belə qarşıdakı tərəfi səhv çıxarırsan, konkret. Deməli, bu oyun qalibi kim olur? Hüseyin. Hüseyinə gürültü alqışlar. İndi isə Əli ilə Ömər arasında yarış gedir. Hazırsınız uşaqlar? Bəli, bəli. 1, 2, 3, başla! Qırğına bak, qırğına. Məxəzdə, Ömər, aradan tapın 96-ını, göstərdə ama. Mən 30. Ya, elə şey yoxdur, göstərməsən. Mən 28-24. Sakin, səssiz ol, səssiz, səssiz, danışma olmaz. Əzbəri gəl, sual yazırlar. Və izləyicə görməlidir siz onu necə tapdığınızı.
Bəli. Konkret qırğın gedir. Görə bu qırğın axı nə olur? Əli yaman idealdır. Ömər tapdığı orta məxrəzi indi Əkobun köməyini tapa bilmir. Dəhşət deyil, dəhşət. Deməli, əzbəri fiyatmış cavabının. O da burada düşdür radara. Auditoriyada səssizlik yaradın. Uşaqların fikir yayılmasın. Hələ Ömər Əkob tapa bilməyib. Dəhşət. Hələ hesablaya bilmirsən, sən altada hesabla. Hələ belə şey deyə bilmə, ha? Hələ tutaranı hələ qaldırarsın. Hələ bə sakin. Ağzını su koşucum sen ya. Ağzın diye anma sen. Dehşet dedi. Hesaplama ne dedi? Ay oğul. Ali. İstiyorsa hesapla. Ne diyorsun sen? İstiyorsa hesapla. Ay kişi. İstiyorsa hesapla diyor. Çatmırsa abi şirin. Ömer səhv tapırsan ki bu. Ömer əkabın tapılma qaydası bilmirsən sən. Amma al bu git cavabı əzbərə yazın. Hələ sən rahat yaz, yoxsa hesablaya bilmir. Niyə sir də o? Qoşa gəlmədi. 24-28 oldu. Nəyidi 28 oldu? Eğer cesini təzən yazmaq maç atmır da. Ay ne yaz silirsən ki öz yazdığını? Sakit. Səhsiz ürəyini yaz. Həyatımdan aləm qatdım birbirinə. Dəhşət deyə, alfada çıxma deyə bilmir. Ömer xırdı-xırdı yazar gəl, baxır, sən udacaq deyə. Həqiqədən dəhşət deyə, bir alıqsa olur. Ömer rahat yazsa, onu hesablaya bilmir. Alfada çıxma bilmir, kalkulyat lazımdır. O kadar evde mağazalar olan kalkulatörünü istifade edilir ki hesap olmamak. Şimdi bak burada yazan var. Değiştirdim bir sana herhalde. Böyle uzunsun, ağlı başına yazsın. Ki kalkulatörünü istifade edilmesin. Yok, sen orada da işin araçasına sapılmak. Kapı sayfası, yeme sayfası. Abla sayfası. Bəli. Sen bu ne düzgün sadece bu kadar mı? Sadece bu kadar olsun için düzgün sadece bu kadar mı? Sen kalan var. Sen 101'den sesi alçamadın değil mi? Bana da 101 var ekledim. Çağrı diye sen de var. Ortadaki kim mi? Oyuklu. Evet. Ha, ne oldu? Burada kalır değil mi? Ha. Ha. Evet, şu işte. Kim yaptın tamam. Sağlar mı ya, sağlar. Gel şahlar yarasın. Yarasın. Dehşet. Gör, sen ne diyorsan ki? Bir tane çıkmaya gittin. Çıkma ben bilmiyorum seni sen.
Göster bu sıkma. Göster yerini. İnce sıkın göster. Sen nereye gelmiş Murat? Bu taraf 10 kalır. Bunlar 1 var. 11, 11'de de 6 sandık 5 kalır. Bu da 9'da aldığına göre. 9'da da 8 sandık 1 kalır. 15 yedir de var. Bu da 15 ise bunu 3'e bölmüşse bunu 3'e bölüp 5 alır. Beraber bir tutu de 5. Aynen olsun. Çok sağ ol Şahin. Çekil bir daha. Gör. Aynen olsun. Size diyenler için siz hesap olmalı gelebilmişsiniz. Altada çıkmada teknik çekilir. Sitesi yok biz bilirik. Gördün mü bilmirsin. Evet, sen de geç. Zeyd. Şu anda böyle bir soru verilir. Deyir ki, 6. sınıfımızın KSG nömrə 1. 80'in sualı. Deyir ki, çənin 7-4 hissəsi suyla doludur. Çəndəki suyun 4-də 1 hissəsi işləndikdən sonra 5-1 ton su qaldı. Çən neçə ton tutdur? Biz bilmirik çən neçə ton tutdur. Yazır ki, səndəki su, səndəki su olsun x ton. Ta ki, çənlə x ton tutdur da, yəni o mənada. Sonra deyir, bu çən 7-4 hissəsi su ilə doludur. Çəndəki, yox, deyir də, çən tutmu yazar əslində. Çəndəki su yox, yazar çənin nəyi tutumu. Şu an yani çənin maksimum tutumu x ton su tutmalı. Amma çəndə tam su yoxdur. Çənin 7-də 4 hissəsi su ilə doludur. Yazıram ki, su ilə dolu hissə. X-in 7-də 4. Ələdin hissəsində bana yeni deyil. Onu hissi yürütürən kəsələm olur. X-in 7-də 4 olacaq 7-də 4 x. Yəni 7-də 4 x-i neydi? Su ilə doludur. Sonra deyir ki, çəndəki suyun 4-də 1 hissəsi işləndikdən sonra 5,1 ton su qaldı. Yazıram ki, işləndi 4-də 1-i. Su ilə dolu hissə bu idi da. Deməli, su harada işləyəcək? Su olan hissədə işləyəcək da. Deməli, biz nə qədər su işləndiyini tapmaq üçün, yəni neçə ton işləndiyini tapmaq üçün 7-də 4 x-i nəyə tapmalıyıq? 4-də 1-i. 7-də 4 x vurulsun nə? 4-də 1. 4-də x sayı gedir. 1, 1. Qalır 7-də 1, nə? X. Oldu. Çəndə nə də su var şu an? 7-də 4 x. Nə qədəsi işləndi? 7-də 1 x. Qalan suyu tapılsın nə arası? Qalan su su ilə dolu hissədən 7-də 4 x-dən çıxmalıyıq nəyi? İşlənən suyu. 7-də 1 x-i. Qalacaq nə qədər? 7-də 3 x. Bizdə də deyir ki, ən sonda çəndə ən sonda bunlar işlənəndən sonra 5,1 ton su qaldı. Deməli, qalan suyu, bu qalan suyu nəyə bərabər olacaq? 5,1 tonu. 7-də 3 burası x bərabərdir, 5,1-ə. X-ə bərabərdir. Bunu biz düzgün olma kəsə çevirsək, olacaq 10-da ədədir. Bizdə məhsul bunu tapanda bilir ki, hasil mənim burdan inirik, ölürük də. 7-də 3, o da bərabər olacaq. 10-da 51 vurulsun nə? Tərsi çəkdir, 3-də 7. 51 ilə 7 ixtisa 7 üzrə istəyirəm. Qalır burada 1, burada qalır isə 17. 17-də 7 var, 94 yadda. Bu da çələcək 111. Yəni 119 yəni, bölmüş 10. Onu ona bələdə olacaq 11,9. X-ə nəyə işarələmişdik? X-ə nəyə işarələmişdik? Çən tutumu. Burada deyir ki, çən neçə ton sudur? Maksimum dərəcədə. Çəni mənim 11,9 tonları su tutacaq. Yəni cavab olacaq D variantı. Estağfurullah.